Allah niye bize emrelir ki bunu edin? Ne için? Sual verirəm. Ne için deyip bunu eyleyin, bunu eləməyin? Bu emirlerin neye lazımdır ki? Allah'ın ne ihtiyacı var? Bir cevap var ki, Allah bize emrelir ki, onun emirlerine əməl etməklə bizim ondan əlaqəmiz güclənsin. Bizim onun əlaqəmiz möhkəmlənsin. Allah özü ilə bəndə arasında münasibətlərin sıx olması üçün əmrlərlə bu münasibəti tənzimləyir. Əmr və ona əməl etməklə. Bizim əmrlərə əməl eləməyimizlə əlaqəmiz güclənir Allahla. Ona görə də biz Allah əmrlərinə daha çox etimad eləməliyik. Bilirsiniz, Allah'ın bize əməl proqramı var da, biz hərdən səhvimiz nədədir? Öz düşündüyümüzə daha çox etimad edirik Allah'ın əmrlərinə az. Bu şuraltı baş verir bizdə. Bir şuraltı baş verir. Allah'ın bize ən böyük lütfi əməlləri əmr etməsidir. Çünki bizə çətin olar deyə proqram tutmaq. Neyinəmək, oturaq düşünək, baş sındıraq ki, yaxşı, mən bu Allah'a ehtiyac deyəm, hava su kimi, ondan da artıq. Mən bununla əlaqəmi necə düzəldim, əməllər eləməliyəm, hansı əməl, gəlin bir baş çıxart, nədən başlayayım, nədən qutarım, neyiniyim. Ağlın girmədiyi bir sahədir. Çətin olardı bizə, mümkünsüz olardı. Ona görə də əmrlər Allahın lütfüdür. Allah deyir ki, mən köməyə gəlirəm, mən deyirəm, mən bilirəm. İnsan onun o əmrlərə naz eləmək əvəzində, geri o əmrləri ağuşuna alsın ki, nə yaxşı dadıma çatdın. Mənim üçün həyata əhəmiyyətə malikdir sənlə əlaqə. Bunun üçün də mən nəsə eləməliyəm, nə eləməliyəm bilmirəm. Bu məqamda sən ki gəlirsən, deyirsən namaz, deyim baş üstə, nə yaxşı köməyimə çatdın. Adam kim əmrə belə baxır? Əmrə heç kəs belə baxmır, az adam belə yanaşır, təəssüf ki. Özümüz düşünüb tapa bilməzdik bunu. Allah deyir, lütf eləyirəm sənə, minnət qoyuram. Minnət qoymur, bizim başa düşdüyümüz mənadır. Minnət bizdə pis, minnət yəni o neyməti bəxş eləyir və qarşılıq istəmir. Əmrlər vasitəsilə, əməl proqramı vasitəsilə. İnsanın şükr eləməli ən böyük neymətlərdən biri Allahın ona nəyəsə əmr etməsidir. Amma biz naz eləyirik. Biz nəyə şükr eləyirik? Bizə nəsə verəndə. Bizim əsas şükürümüz budur ki, bu gün qabaq düşmüşəm, əlhəmdülillah, şükür sənə Allah. Neymətə şükür yaxşıdır, amma bundan öncə, bundan daha mühüm, mənim həyata ehtiyacım var Allahla münasibətdə olmağa və bu münasibəti tənzimləmək üçün Allah işi öz öhdəsinə götürüb, deyim, mənim bəndəm, narahat olma, sən baş çıxardan iş deyil bu. Mən öhdəmə götürürəm, mən nə lazımdır deyəcəm sənə. Onda əmr yük olmur, əmr neymət olur. Əmr neymət olur. İnsan əmri ağuşuna alır, bağrına basır. Deyir, nə yaxşı dedin. Amma biz necə, bizə bir vəzifədir. Hə, neyini, namaz qılmalıyıq da, belə yanaşırıq. Hərçənd ki, namaz həyata əhəmiyyətə malikdir. Mən 100 ildə fikirləşsəydim 17 rikət namaz qılmaq necə olmalıydı, bilməyəcəkdim. Mən bilməyəcəkdim, ümumiyyətlə, Allahla münasibət üçün bu əməlləri eləməliyəm. Allahla münasibət niyə önəmlidir? Çünki mənim ruhi ehtiyacımdır. Mən bunsuz xoşbəxt ola bilmirəm. Dünyadaykən, dünya istiraba çevrilir, dünya həyatında mən aramlıq tapa bilmirəm. Mən aramlıq axtarıram, onu Allahda tapıram. Deyirəm ki, Allah məni aram eləyə bilər. Necə bəs mən oynan münasibət qurum? Allah deyir, darıxma, mən sənə deyəcəm necə. Kitab nazil eləyir hökümlərlə. Onda hökümlər olur əziz. Çünki öz ehtiyacındır. Bu baxışı formalaşdırmalıyıq cəmiyyətdə, insanlarda. Bu baxış tamam fərqli bir baxışdır. Din bir öhdəlik olmur, ehtiyaca çevrilir. Din bir var öhdəlik olsun, bir də var ki, ehtiyacın cavabı olsun. Bu çox yerlə göy qədər fərq olur. Din ehtiyaclarımızın cavabıdır. Dinsiz bizim ehtiyacımız, ən önəmli ehtiyacımız, yaradan olan ehtiyacımız təmin olunmur. Yaradan olan ehtiyac təmin olunduqda bütün münasibətlərimiz tənzimlənir. Bir dənə ariflərin həyatına baxın siz Allah. Hər şey qaydasındadır. O mənada yox, problemlər yoxdur. Ata ilə münasibət qaydasında, ana ilə qaydasında, həyat yoldaşı ilə, övladı ilə, iş münasibətləri. Nə üçün? Çünki əsas həyatı münasibətləri qaydasındadır. Allahla münasibət qaydasındadır. Kimdənsə də münasibətində problem varsa bundan asıl deyil. Səbəbkar bu deyil. Səbəbkar bu deyil. Bu hər şeyi düz eləyir.
Her şey bir münasibetin içinde yer almalıdır. Onun içinde yer alarsa, Allah'la münasibet sözün tam mənasında düzelirsə, insanın heç kəslə münasibətində problem olmaz. Allah'ın əmrləri bu münasibətin gücləndirilməsi üçün proqramdır bizə, əmrləri. Ancaq o bilir ki, bu münasibət necə güclənə bilər. Biz bilmirik. Allah'la münasibət necə güclənə bilər, Allah bilir onu. Nə etməli ki, güclənsin? Hər işin mütəxəssisi yoxdur. Gedirsən, müraciət edirsən, desən, bunu necə eləyim, yolunu öyrət. İndi necə, mən bir daha qayıdıram sözümə. Mən kəşf elədim ki, mənim aramlığım, xoşbəxtliyim, saadətim, ləzzətim, hər şeyim Allahla münasibətdədir. Bəs bu münasibətləri mən necə tənzimliyim, düzəldim? Mütəxəssis Allah deyirsən, ilahi, sən bilərsən. O da deyir, baş üstə. Allah da bəndəsində baş üstə deyir. Sən ki, gəlmirsən qapıma, baş üstə. Mən sənə deyim, nə etməlisən? Onda insan sevinir, gözü işıqlanır ki, nə yaxşı sən bunları mənə dedin. Bir də var, da vacibdir də oruç tutmalıyıq. Bu hara, bu hara, bu yanaşma hara, bu yanaşma hara. O qədər mürəkkəb münasibət var ya, Allahla əzəmətli münasibət. Allahın gücü çatardı ki, sadə hökmlərdə, sadə hökmlərdə bu mürəkkəb münasibətləri gizlətsin, tənzimləsin. Namaz zahiri baxımdan çox sadə məsələdir, elə deyil. Ayaq üstə dayan, əyil, get səcdə. Bunu elə, bunu elə, bunu elə. Mexaniki bir necə hərəkət edirik. Amma hələ də bilmirlər ki, insan ruhuna namazın tam olaraq təsiri nədir? Nə qədərdir? Hələ kəşf olunmayıb. Ayaq üstə dayanmağın təsiri nədir? Rüküyə getməyin təsiri nədir? Səcdənin təsiri nədir? Bu rükü mənim ruhumun hansı hissəsini düzəldir? Bu səcdə ruhumun hansı hissəsini düzəldir? Bunu biz kəşf eləyə bilmirik. Bunu tam anlaya bilmirik. Niyə iki səcdə, bir rükü? Niyə iki rükətdir, biri üç rükətdir, biri dörd rükətdir? Bunlar təsadüf deyil ki, elə belə, məsələn, təsadüfən. Getdikcə hələ alimlər əsrarı, namaz, namazın sirləri, neçə dənə alimin kitabını mən oxumuşam elə. Hələ yazırlar, yazırlar. Bir neçə dənə sadə əməlləri öyrədib Allah bizə. İçindən nə qədər sirlər çıxır. Bunu ağıl hacan gəlib çata bilər ki, mən bunu eləməliyəm heç vaxt. Gör Allah nə qədər minnət qoyub bizə ki, bunları hazıra nazır verib ki, gəl, bunu əməl elə işimiz düzələcək. Münasibətimiz düzələcək. Getdikcə anlaşılır, getdikcə. O əzəmətdə Allahla münasibət bu əməllərin içində gizlənib. Ona uyğun proqramı Allah verir. Hüquqi nizamı, iqtisadi münasibətləri, hamısını. Allah deyir ki, bunlar hamısı iqtisadi məsələlərdə mənə bağlanmağın üçün bu qaydalar olmalıdır. Qaydaları bizə öyrədib. Hər bir qanunların, qanunun ruhu insan vücudu ilə həmahəng olmalıdır. Ona görə ağıllı adamlar qanun axtaranda Allahın sorağına gedir. Qadınla kişi münasibətləri necə olmalıdır? Dostla münasibətlər necə olmalıdır? Qadın kişi münasibətlərində Allahın dediyi sözlərə indiyəcən şübhə ilə yanaşırlar. Get-gedə aşkar olur ki, qadının da mənəvi aramlığı, kişinin də mənəvi aramlığı bu qaydalardadır. Gəh gətirdilər, eyniləşdirdilər, gəh dedilər qadın kişi bərabər hüquqluq fərqli şeydir, eynilik, eyniləşdirmə. Gördülər ki, nə qadın dicdiyi tapa bilir, nə kişi. Bunu elə əvvəldən deyilən ki, yaradan mütəxəssisdir, səni tanıyır. Bunu elə ona müraciət eləyərdim. Bu qədər min illərdir başı daşdan daşa dəyər insanlığın. Nə var, nə var bu qaydalara etina eləmir. Allah da deyir, səni mən yaratmışam. Özü oda közə vurmaqla deyil. Səni mən tanıyıram. Nə faydalıdır, nə zərərlidir, mən bilirəm. Sən məni qoymuşsan qırağa, deyir, özüm tapacam. Gedirsən, gəh o daşa başın dəyər, gəh bu daşa. Hələ də avara qalmışsan. Hələ də yol tapa bilmirsən. Allah belə demir, elə ki, inandım mənə, həndi bax gör necə eləyirsən mənə münasibəti qur. Allah elə demir. Deyir ki, inandım mənə, indi gəl kömək eləyim, münasibətimiz düzəlsin. Kömək necə əmrlər verim sənə, qadağalar qoyum. Ki, sən özün xoşbəxt olasan, mənə münasibətin güclənsin, düzəlsin.
Bir hüquqi hökmün insan ruhuna nə qədər təsiri var? Bəziləri səthi baxır dini hökmlərə tənqid edir. Bu nə qaydadır? Bu nə? Amma ki insanı tanısa, bilsə ki insana nə lazımdır, onda bu qaydalar da daha yaxşı dərk eləyər, daha yaxşı başa düşər. Qərib adamlar var. Allaha növbə çatanda təkəbbür göstərir. Bu nədir bu falan? Amma gedir 7-8 il həkim olub, təhsil alıb bir nəfər. Tibb universitetini bitirib, gedir ona etimad edir. Deyir, mənə həkimin faktik olaraq əmrinə tabi olur. Orada təkəbbür göstərmir. Xeyr ola sən mənə yol göstərməlisən. Burada demir bunu. Gedir müti qul kimi, onun yazdığı resepti gedir dəqiq alır, saatın başında onu qəbul edir, mütəxəssisdir. Növbə Allaha çatanda başlayır deyinməyə, nəsə irad tutmağa. Qəribədir insanın vəziyyəti. Hökümlər müqabilində vəziyyəti çox qəribədir insanın. Xoşlamır Allah ona əmr eləsin. Hamıya aid deyil, bəziləri ləzzət alır. Yəni demək istəyirəm, əmrlər bizim kimliyimiz üzə çıxardır. Əmr gəlib Allaha söykənəndə bəzi adamlar qızıqlanır. Qəribə bir şeydir. Amma gedir hansısa bir həkimə, mütəxəssisə müraciət edir rahat. Həkimi demirəm, maşın ustasına. Maşın ustasına deyir ki, filan şey, get filan şeyi al, gətir. Bilmir axı, başı çıxmır, mənim kimi adam, gec bilmirəm, başım çıxmır məsələn maşınla. Nə desə onu eləməliyəm. Hamı da belədir. Başı çıxmayan adam bir işdə mütəxəssisə müraciət eləyir. Fikri qaydaya çatanda etiraz eləyir. Bu nədir 21-ci əsrdə? Heç əsrə dəxli yoxdur onun. Sadəcə sözdə bir-birindən eşidib təkrarlayırlar. 21-ci əsr ya 30-cu əsr, 31-ci əsr. Fərq eləmir. Bəzi qaydalar var ki, onlar dəyişməzdir.